əlavə olun, əldə olundu və Neftçi hardasa yarım finalda məhz eyni ssenari üzrə gedir. Çünki Turan Toğuz'la da ilk oyun səfərdə keçildi. Neftçi 0-1 hesabı ilə uduzdu və indi Neftçi cavab oyununda bu geriliyi aradan qaldırmağa sözsüz ki çalışacaq. Komandalar meydana daxil olurlar. Turan Toğuz'un çempionatda keçdiyi, üzr istəyirəm, ölkə kubokunda keçdiyi yol 8-də 1 final mərhələsindən mübarizəyə başladılar. Şamaxını mübarizədən kənar qoydular, 1-0 hesabı ilə səfərdə qələbə qazanmaqla. Daha sonra 2 oyunluq 4-də 1 final mərhələsində kəpəzlə ağır döyüşlər var idi. Gəncədə 2-1 hesabı ilə Turan qazandı. Toğuzda isə qalib mənləşmədi 2-2 və indi Turan Toğuz yarım final mərhələsinin cavab qarşılaşmasında Neftçi ilə görüşür. 2 oyunun nəticəsindən əsasən hələ ki hesabda Turan Toğuz öndədir. İkinci oyun indi bir qədər sonra başlayacaq və CBC Sportla canlı təqdim ediləcək. Komandaların niyyətlərinə keçid alaq. Başlayırıq Neftçidən. Qapıda nömrə 1 İvan Bırkiç, 8 Emin Mahmudov komandanın kapitanı, 3 Höcad Akverdi, 7 Azər Əliyev, 27 Fərid Yusifli, 6 Vaislav Stankovic, 4 Salomon Kırkveliyə, 5 Kenyi Sayev, 23 Ata Caber, Anar Salmanov, AFA nümayəndəsi Elgiz Abbasov. Başa sığorta var otağında çalışacaq hakimlərimiz Əli Arağayev və o Neftçi Turan Toğuz CBC Sporta təqdim olunur. Start işarəsi gəldi. Hər iki komandaya uğurlar arzulayırıq və bu gözəl oyunu birlikdə izləyirik. Gəlin görək nəticə necə olacaq və ilk finalçı kim? Uzaqdan qapıya zərbə, bu da Turan Toğuzun çərçivəyə səhv etmirəmsə ilk zərbəsidir bu oyunda. Qapıya göndərilsin, məsafə çox uzaqdır. Ötürmə ediləcək cərmə meydançasına. Odur ki, indi orada bir Salomon Kırkveliyanı, Vaislav Stankoviçi və digər Neftçinin hündür boylu futbolçularını görürük. Amma Kenyisayev yenidən o qapıya zərbə indirməyə hazırlaşırdı. Burada Kenyisayeva qarşı qayda pozulmuşdu, bəli. Marandici. Yox, bu Belajdi Pusidir. Qaydanı pozan futbolçu. Tam iyyətlə indi müdafiədədir. Demək olar ki, bütün komanda cərmə meydançasındadır. Qonaq komandadan söhbət gedir. Neftçinin 3 futbolçusu cərmə meydançasından kənardadır. Hakim işarəsi gəlir. Ötürmə edildi və Kemal Bayramov burada yumruqlarıyla topu uzaqlaşdırmağa çalışdı. Orada həm də alt yerinə itirildi. Azər Əliyev və Fərid Acıyev görüşü baş hakimi birinci hissəni başa vurur. Ölkə kubokunda yarım final mərhələsinin cavab görüşündə görməyə başladıq. Salomon Kırkveliyə meydandan çıxdıqdan sonra Höcət Stankoviç ilə indi tandem təşkil edir. Müdafiənin mərkəzində bu vardı. Bir qədər sonra top qapıdadır. Top qapıdadır. Neftçi öz qolunu vurur. Neftçi öz qolunu vurur. Kuryoz bir gol alındı. Rikoşetdən getdi top qapıya. Amma Fərid Acıyev indi diqqətlə varda olan həmkarları ilə məsləhətləşir, onlara qulaq asır orada. Paşa var sığorta otağında, Əli Arağayev və Müslüm Əliyev var. Neftçinin bir qolunu bugün onlar qaydalara uyğun olaraq qeydə almadılar. Diqqətlər Fərid Acıyevda. Qol qeydə alındı mı? Top meydanın mərkəzində Neftçi futbolçuları dərhal topu meydanın mərkəzində gətiriblər, amma bu elə o demək deyil ki, qol qeydə alınıb. Bütün diqqətlər oyunun baş hakiminə, onun işarəsi gələcəkmi? Çünki əsas məsələ bax buradadır. Ömər Buludov burada Marandiçə qarşı qaydanı pozubmu? Əgər pozubsa, qol qeydə alınmır. Çünki bundan sonra topu ələ keçirdi, irəllədi. Daha doğrusu Saifdən aldı, irəllədi və qol oldu. Sadiq Quliyeva deyən top qapıdan keçir. Fərid Acıyev, bu nə oyundur belə? İki qapı diri Neftçiyə fərqlənməyə əngəl oldu. Bir sayılmayan qol asay səbəbindən və indi deyəsən, baxırıq, Fərid Acıyev, özüm gedəcəm baxmağa, özü gedir baxmağa. Baxıb nə qərar verəcək Fərid Acıyev indi?
həm Neftçi, həm Turan Toğuz və indi 4-cü hakim İnqilab Məmmədov hamını hakimdən uzaq saxlamağa çalışır. Şəhriyar Əliyev burada bildirir ki, burada qayda pozulmuşdu axı. Amma hakim nə qərar verəcək? Baxırıq, Ömər Buludov pozulmuşdu axı. Amma hakim nə qərar verəcək? Baxırıq, Ömər Buludov və Deniz Marandiçi. Qol yoxdur, qol yoxdur. İkinci dəfə Neftçinin vurduğu qol qeydə alınmır. İkinci dəfə vara baxıldı və qol təxirə salındı. İkinci dəfə iki qapı tiri qola əngər oldu və iki dəfə var qola yox dedi. Fərid Acıyım, baxdım, qolu qeydə almadım işarəsi verdi. Ömər Buludov Deniz Marandiçə qarşı qaydanı pozduğu üçün bu qol qeydə alınmır. Fərid Acıyım indi Aqil Bənmədova sarı vərəqə göstərir. Neftçi təbii ki bu qərardan narazıdır. Amma qərar artıq verilib. Və oyunda 82-ci dəqiqəyə biz daxil olduq. Sözsüz ki, bütün bu dəqiqələr kompensasiya olunacaq. Tərk edib Brkic. Azər Salahlı. Lebon. Mezakoli. Qayda pozuntusu, bu bir şanslı Neftçi üçün. Cərimə zərbəsini təyin edir Fərid Acıyev. Və bu Emin Mahmudovun nöqtəsidir. Emin Mahmudov indi hamı arzulur ki, Emin yenidən komandanın xilaskarı olsun. Kamal Bayramov canlı səhddə olan komanda yoldaşlarına işarəsini verir. Bu, böyük bir canlı səhddir. Burada hətta Neftçi komandasında futbolçular da yer alıb. Bu da ondan ötürü edilir ki, Kamal Bayramov onlar çaşdırsınlar. Onu yayındırsınlar. Tam 11 nəfərlə Turan Toğuz indi müdafiədədir, cərmə meydançasındadır hamı. İşarə gəlir, Emin Mahmudov, zərbə! Emin Mahmudov! Yenə xilaskar, yenə Neftçini xilas etdi, yenə Neftçinə ümid gətirdi, yenə Neftçini olduğunu göstərdi. Azərkeşlərinin yanına qaçdı, bu qol onlardan qeyd edir. Emin Mahmudov, bugün olmasa, bəlkə Neftçi də olmaz. Kamal Bayramov nə etsin? Uslu üzrədir. Cezar Mezakoli, Sadiq Quliyev burada çox uğursuz bir şəkildə topa toxundu. Saldaniya, Saldaniya Şəhriyar Əliyev onun qarşısını alır. Saldaniya onu keçir. Zərbə! Sadiq Quliyevin uğursuz toxunuşu. Top Saldaniyaya çatır. Saldaniyada gəlin etiraf edək ki, çox uğursuz bir şəkildə topu cərimə meydançasına ötürdü, amma bu kifayət etdi ki, Bogomolski topa toxunsun və Kenisayev özünü çatdıraraq topu boş qapıdan keçirir. Burada qayda pozulmuşdu mu? Offside var idi mi? İndi bütün bunlara baxılacaq. Finala daşıyır. Nə cür ağır bir şəkildə Neftçi bu hüquqa malik olur. Bunu biz gördük, amma Turan Toğuz'un da elə ümidi tükənməyib, ötürmə edilir. Brkic topu tutdu. Kenny Sayev gol vurdu. Emin Mahmudov və daha sonra Kenny Sayev. Topu oyuna daxil edir. Mübarizə elə ki, davam edir. Turan Toğuz'un şansları var. Sadiq Quliyev bu dəfə də uğursuz bir toxunuş. Emin Mahmudov topu sadəcə meydandan çıxarır. Neftçi cəngi zonası. Hamı ayaq üstədir. Hamı final fitri gözləyir. Və bu final fitri gəlir. Neftçi inanılmaz bir maçda, inanılmaz bir tərzdə
2-0 hesabı ilə qələbə qazanaraq bu Turan Toğuz'u keçməklə. Turan Toğuz'a ayrıca böyük bir təşəkkürlər. Bu iki oyunu necə keçirdilər? Ayxan Abbasovun gördüyü böyük iş göz qabağındaydı. Komanda bacardığını etdi. Sadəcə saniyələr, mən deyərdim ki, saniyələr çatmadı. Saniyələr yetmədi Turan Toğuz'a finalda oynamaq üçün. Amma bu finalı yekunda iki oyunun nəticəsinə əsasən 2-1 hesabı ilə qələbə qazanaraq Neftçi yiyələnir bu hüquqa.